Los Angeles-dəki hadisəyə görə artıq erməni icmasından həbs olunanlar var. Bunu diasporla iş üzrə Dövlət Komitəsinin sədri Fuad Muradov deyib. Onun sözlərinə görə Brüssel, Haqa və Varşavada bu proseslər davam etdirilir. 1-ci belə bir qeyri-qanuni təhrifatı məsələ Varşavada baş vermişdi və bizim soydaşlarımız səfirliyin qarşısına gələrək erməni təhrifatının qarşısını almışdılar və onlar heç bir şeyin sonuna qədər də bizim səfiliyə yaxınlaşa bilmədilər. Yəni bu bir daha onu göstərir ki, bizim soydaşlarımız qanuni şəkildə haqlı olaraq ərazi bütövlüyünün bərpası istiqamətində gördüyü fəaliyyəti bu da ermənlərin hansılarının ki, qrupların içində Asalla, Daşnaq Tütün, Daşnaq Tütün gənclər qolu və digər qeyri-qanuni tərcilik təşkilatların və qrupların nümayəndələri iştirak edir. Xarici yaşayən ermənlər Belə bir reaksiyanı Azərbaycan diasporası ilə gözləmirdilər. Tarixdə ilk dəfədir ki, mütəşəkkil şəkildə bizim diasporamız Ermənlərin öz yerini göstərmişdi. Onların təhribatını beynəlxalq mətbuata, beynəlxalq arena çıxarmışdı. Yaşadığı böyük paytaxtlarda, Berlin, Brüssel, Viyana, äh, Vaşinqton, Nyu York böyük bir şəhərlərdə bir daha göstərmişdi ki, bizim xarici yaşayan soydaşlarımızın Azərbaycan dövlətçiliyinə, Azərbaycan müstəqilliyinə tam dəstəyi var. Eyni zamanda Azərbaycan ordusuna da böyük güvəni var. Fuad Muradov vətəndaşlarımızın sülhpərvər olduğunu, qaydalara, qanunlara riayət etdiyini deyir. Azərbaycan bu və ya digər ölkələrdə keçirilən aksiyalar üçün 79 müraciət edib və 28 ölkədə 68 icazəli aksiya keçirib. Avqustun 9-una kimi növbəti 11 aksiyanın da keçirilməsi planlaşdırılır. Bu aksiyalarda 25 min soydaşımız iştirak edib. Lakin ermənilərin bizim səfirliklərin qarşısında keçirdiyi tədbirlər qeyri-qanuni olub. Bunu da diasporla iş üzrə Dövlət Komitəsinin sədri deyib.